Çox ağıllı qızdır, amma bəzən elə olur ki, insan anlamır. Nigar hər bir şeyə inanandır. Nədənsə müğənniləri çoxları imkanlı görür. Bununla dost olaq, o bizə maddi yardım etsin, amma elə deyil. Hər bir müğənninin öz düşüncəsi var. Kimlə oturubdura ünsiyyət qura bilər. Nigarda isə bu sadaladıqları alınmadı. Sonrakı peşmançılıq fayda verməz. Lənət şeytana. Bizim mediaya istinadən xəbər veririk ki, bu sözləri həmin Zaur axşam şousunun aparıcısı Zaur Kamal sözü gedən verilişdə qonaq olduğu əməkdar artist Nigar Şabanova ünvanlayıb. Zaur Şabanovanın hərbiçi həyat yoldaşı Xəyyam Qarağözovdan ayrılmasına canlı efirdə münasibət bildirib. O bildirib ki, Xəyyam Nigarın saflığından və dürüstlyüyündən istifadə edərək onu aldadıb. Nigar mənim efirimdə idi. Onun keçmiş həyat yoldaşı ona gülçələngi göndərdi. Bunu görüb Nigara elədim ki, yaxşıdır. Amma Nigar sosial şəbəkə hesabında yazdı ki, o məndən istifadə etdi və daha nələr, nələr. Amma Nigar da ağıllı qızdır, elədiyini edir. Daha sonra gözlənilmədən aparıcının ünvanladığı o neçə min pulunu sualına müğənninin üzündəki gülüş sərt baxışlarla əvəzlənib və Şabanova Kamalın bu haqda danışmamasına gözqaş hərəkətləri ilə işarə verib. Aparıcı müğənninin bu reaksiyasından sonra qalmaqallı söhbəti yarıda dayandırıb. Şabanova isə boş məövzusuna bu sözlərlə nöqtə qoyub. Təəssüf ki, bəzi gənclərimiz ailəyə məsuliyyətsiz yanaşırlar, sıradan baxırlar, amma özünə hörmət edən oğullarımız da çoxdur. Qalbim daş deyil, ola da bilməz. Heç kimə pislik edə bilmərəm. Bu günə kimi etməmişəm, etmərəm də. Qeyd edək ki, Nigar Şabanova müsaitbələrin birində onun peşəsinə hörmət etdiyim üçün işindən ayrılmağını istəmirəm. Əlimdə elə dəlillər var ki, yaşadığımı heç bir qadına arzulamıram. Yaşadığım 2 ili Allah heç kimin övladı yaşatmasın. Onun əllərini verdiyi peşəbaş hörmət olaraq susuram. açıqlaması ilə gündəmə səs salmışdı.